Qusar rayonunun Cibir kəndindən olan gənc əsgər, kəşfiyyatçı və şəhid Xeyirbəyov Malik. O, Odlar Yurdu Kollecində təhsil alarkən 18 yaşı tamam olub və həqiqi hərbi xidmətə çağırılıb. Xidmətinin 5 ayında vətən müharibəsi başlayıb. Füzuli və Cəbrail uğrunda gedən döyüşlərdə iştirak edib. 26 oktyabrda isə şəhadətə yüksəlib. Ölümündən sonra Füzuli uğrunda, vətən uğrunda və igidliyə görə medalları ilə təltif olunub. Anası kəndlərindəki 4 şəhid anası ilə birlikdə icra hakimiyyətindən övladlarının adlarının əvədləşdirilməsi üçün bulaq tikilməsi və hər hansı bir küçəyə adlarının verilməsini xahiş etdiklərini bildirir. Hələlik bununla bağlı qəti bir cavab ala bilməyən ailə gələcəkdə məsələyə baxılacağına dair ümid edir. Xeyirbəyov Samik Malik oğlu, Qusar rayon Cibir kəndində. Şəhid Xeyirbəyov Malikin atası. Bəli. 2008-ci ildə məktəbə girdi. Məktəbə girən ilk illərdən sinif nümayəndəsi oldu. 2019-cu ildə məktəbi bitirdi. Məktəbi bitirənə dək də fəal şagird olub, yaxşı oxuyordu. Elə belə məktəbi bitirəndən sonra Odlar Yurdu Kollecinə daxil oldu. Bakı şəhərində, bəli. Odlar Yurdu Kolleci bir ili tamam olmuşdu. Elə bil ki, uşağın 18 yaşı tamam olmuşdu. Həqiqi hərbi xidmətə çağırıldı. Elə bil 5 ay əsgəri oldum. Mayın 6-sı, 2019-un mayın 6-sı hərbi xidmətə getdi. 5 ay hələ 27-sində müharibə başlandı. O gündən də getdi müharibəyə. Müharibədə iştirak elədi. Ayın 26-sı da şəhidlik zirvəsinə ucaldı. Füzuli, Cəbrayıl bölgələrində döyüşüb, Alxanlı, Füzuli rayonunun Alxanlı kəndində yenə kəndlər var idi, yanında deyil. Oralarda döyüşüb, komandirin dediyinə görə çox fəal, çox cəsur oğlan olub, əsgər olub. 3 medala layiq görülüb, vətən uğrunda, Füzuli uğrunda bir də igidliyə görə medalları ilə Ali Başkomandan təltif edib bunları ölümdən sonra. Siz axırıncı dəfə nə zaman ondan danışardınız? Axırıncı dəfə mən oktyabr ayının 9-unda danışdım. Gecə idi, kəşfiyyatçı idi özü də. Deyirdi, papa sabah dayandırılacaq deyir, müharibə dayanacaq deyir. Biz elə bil ki, şəhid olmuş uşaqları bizim tərəfdən onları götürəcəyik deyir. Ayın 10-da dayanmalı idi müharibə. 2-3 gün şey vermişdilər. Ateşkəs? Bəli, ateşkəs olmuşdu ona görə. Ondan sonra danışmadınız? Xeyr, xeyr. O vaxtdan danışmadı. Hələ komandirin dediyinə görə ayın 14-ü elə bil ki, komandir vurulub, minə düşüb, qəlpələnəyib. 158-178 də kimi qəlpə var komandirin üstündə də. Sağdır mı? İndi balnetçidədir. Görüşmüsünüz? Xeyr, xeyr. Görüşmüz. Xeyr, yox. Telefonla zəng edib danışırdıq. Yaxşı əsgər olub, deyir, çox cəsur. Üveçin deyir, deyir, gedirəm qabağa. Komandir, bizi burax, gedək. Elə olub, vallaha nə deyim, başqa heç nə. Bax, bu şəhidlik xəbərini, şəhadətə uzanma xəbərini hardan eşitdiniz? Elə bil ki, hələ gələn günə kimi xəbərim yox idi. Axtarırdım, tapa bilmirdim. Hələ Müdafiə Nazirliyə xəbər vermişdim, qaynar xəttə, neçə dəfə zəng elədim. Dedi, sağ salamatdır, arxayın olun. Elə bil ki, 30-u getirdilər onu. Səhər mən işə gidəndə, hələ bəldiyə konserti gəlib o yuxarıda bizim kətdə. Mən yuxarı işə gedirdim. Oradan gəlib dedilər ki, belədir məsələ, belə olub. Ayın 30-una kimi heç xəbərimiz yox idi. Heç bilmirdik, şəhid olub, olmayıb. Axtarırdıq, tapa bilmirdik. Nə deyim, vallaha, Allahın işidir. Biz heç nəyə qarışa bilmərik. Bizim torpaqlarımız üstündə gedib. Allah bütün şəhidlərimizə rəhmət etsin. Qazilərimizə Allah kömək olsun. Vətən üstündə gedib. Başqa bir alçaq hərəkətlə getməyib bunlar.
bizim başımızı da uca eləməliyik ki, belə oğullar yetişdirmişik. Allah hər bir anaya, hər bir ataya belə oğullar nəsib eləsin. Xeyirbəyev Səma, Cibir kənd sakini Xeyirbəyev Malikin, şəhid Xeyirbəyev Malikin anasıyam. Oğlum çox ağıllı, mehriban, zəhmətkeş uşaq idi. Onun haqqında keçmiş zamanda danışmaq mənə çox çətin gəlir. Yoldaşları ilə futbol oynamağı çox sevirdi. Məktəbdə də mehriban uşaq idi hamı, bütün sinif yoldaşları onun xətrini çox istəyirdi. Dörd övladımdan ilk böyük uşağım, böyük oğlum idi. Üç oğlum, bir qızım var. Evimizin yaraşığı, işığı idi. O gedəndən sonra evimizdə elə bil, evimiz tamam boşalıb. Nə əvvəlki kimi sevinc, nə əvvəlki kimi gülüş, heç nə yoxdur. Hər oğlumun yeri hər zaman görünür. Məktəbi bitirib odlar yurdu kollecinə daxil oldu. Arzuları çox idi. Odlar yurdu kollecində oxuyurdu. Sonra isə instituta daxil olmaq istəyirdi. 18 yaşı tamam olanda müharibə əskərliyə getdi. Əskərliyinin 5 aylığında müharibə başladı. İlk günlərdən balam döyüşlərə qatıldı. Ayın 27-si zəng eləyib biz soruşanda dedi ki, ana bizi artıq Füzuliyə aparıblar. Füzuliyə aparıblar, amma sən narahat olma, biz qabağa getmirik. Qabaqda bizdən böyük əskərləri var deyə mənim başımı aldadırdı. Sən demə, bu kəşfiyyatçı olduğundan döyüşlərin qızğın yerində olub. Qızğın döyüşlər gedən yerlərdə oğlum olub. Tez-tez danışırdı, əskərlik vaxtı da danışırdı zəng eləyəndə. Sonra zəng eləyib, sonra müharibə başlayanda da ayın 9-una kimi hər gün 27-sindən ayın 9-una kimi hər gün zəng eləyirdi, hər gün. Özüm də bərk-bərk tapşırmışdım ki, bala, bir dəqiqə də olsa zəng elə danış, səsini eşidim, bilim ki, çox narahatıq, bilim arxain olum. O da bilirdi. Ona görə hər gün zəng eləyirdi. Özü də narahat olma, ana, bir dəfə zəng eləyəndə məni ağlamaq tutdu. Niyə ağlayırsan ayına, dedi. Burada heç nə yoxdur, dedi. Narahat olma, yaxşı olacaq hər şey. Amma ağzında müharibə deyirsən. Müharibə, indiki müharibənin dəhşətləri çox acıdır. Ayın 9-u axırıncı zəngi gəldi. Ondan sonra zəngləri kəsildi. Ora ta bizim zəng eləmədiyimiz yer qalmadı. Çox demirdi, deyirdi ki, balamın bir səsini eşidim. Amma narahat olmayın, qabaqda da danışa bilmir, döyüş gedir, narahat olmayın. Belə-belə ayın 30-una kimi balamı sağdı deyə aldatdılar. Ayın 30-u səhər tezdən balamın şəhid olduğunu bildim. Dünya başıma uçdu elə bil. O günü mən heç vaxt unutmayacağım. Heç ağlıma gəlməz ki, balam şəhid olacaq. Balamın şəhid olmağı acı olsa da biraz da qürur vericidir. Balam vətən yolunda, xalq yolunda şəhid oldu. Biraz özümə təsəlli verirəm ki, bir əyri yolda, əyri yol işdə getmədi, vətən yolunda şəhid oldu. Tək deyiləm, mənim kimi analar var. Elə analar var ki, olan gözünün ağ-qarası bir övladını itirib. Onları görüb, onları özümə yadıma salıb, özümə azacıq təsəlli verirəm. Düzdür, övlad itkisi çox ağırdı, dözülməzdi. Elə gün olmur, balamı yadıma salıb, onu fikirləşim, onun üçün darıxmayım.
Ama deyirəm, necə deyim, balam heç çox vaxt hər gecə yatanda deyirəm ki, heç olmasa, yuxumasa da gəlsin ki, balamı görüm, biraz heç olmasa ona deyiləcək o qədər sualım, o qədər sözüm var, amma yuxuma da gəlmir. Xahiş eləmişik icradan ki, dörd şəhidin anasıdır. Biz xahiş eləmişik ki, balamızın adını əbədiləşdirsin, küçəyi olur, axır bir azacıq da olsa yaşaması üçün, balamın adı yaşasın deyə bir küçəyə olsa da adı verilsin. Xahiş eləmişik. İndi hələ təzədir, bəlkə gələcəkdə ola bilər. Mən Xeyirbəyv, şəhid Xeyirbəyv Malikin xalasıyam, Asiyə xalası. Adınızı soyadınız? Fətəhova Asiyə. Tək mən yox, bütün xallar onu çox istəyirdik əlbəttə ki. Malik bizim sevimlimiz olub. Əskərə gedənəcə bilirsiniz ki, texnikumda oxuyurdu. Axırıncı günlərini bizimlə olub, o mənlə yaşayıb. Çox ağıllı uşaq idi, sakit uşaq idi, utancaq. Həmişə öz dərslərlə məşğul olurdu, başqa bir heç bir işlə məşğul, başqa bir məşğuliyyəti yox idi, başqa ancaq texnikumuna gedirdi, qayıdırdı, dərslərlə məşğul olurdu, çox ağıllı uşaq idi. Bunu demək istəyirəm. Biz də hardasa oktyabr aylarından bildik ki, elə atası ilə danışırdıq, bacımla danışırdım. Atası ilə danışırdıq, onlar bizə deyirdi ki, aparıblar da orada. Biz Beyləqanda olduğunu bilirdik, əskərliyini Beyləqanda keçirdi. Sonra bunlarla danışanda onlar deyirdi ki, bizə aparıblar da kəşfiyyata görə kəşfiyyat keçirlər orada, Füzulidədirlər. Biz də bunlardan öyrəndik, biz bunlara çox zəng eləyə bilmirdik ki, biz də danışa bilmirdik o qədər, yox. Avqust ayına kimi bunlarla çox danışırdı. Sonra o müharibə vaxtı özü də zəng edib danışa bilmirdi. Yadımda olduğuna görə, haradasa oktyabrın axırıncı dəfə 9-u danışıb bunlarla, ondan sonra əlaqə kəsilib. Sakit, ağıllı uşaq, sözümüzə baxan, ev işlərində öz anasına, atasına kömək eləyən, belə dostları ilə deyib gülən uşaq idi. O haradasa elə bil, mən onu, necə deyim, sentyabr ayından fevralacan onun köynəklərini mən ütüləmişəm, şalvarını mən ütüləmişəm, mən də bir, haradasa bir analıq eləmişəm, ona qabağını, yeməyini mən qoymuşam, əlbəttə ki, yox. Bütün şəhid analarına, şəhid bacılarına, qardaşlarına, ata hamısına, kimin nəyi varsa, hamısına Allahdan səbir diləyirəm. Nə bilim, onların bizə elədikləri ilə, necə deyim, dövlət orqanları deyirsiniz, onu qaytarmaq olmayacaq. Bizə heç, nə bilim, nə deyə bilərəm ki, heç nə. Hamıya Allah səbir versin, Allah hamıya rəhmət eləsin, bütün şəhidlərə, hamısına səbir versin. Mən Xeyirbəyev ayına Samir qızı Qusar öncü bir kənd sakini, şəhid Xeyirbəyev Malikin bacısıyam. Qardaşım ağıllı, tərbiyəli bir oğlan idi, özünə bağlı idi, çox da zarafat xoşlamazdı. Zəhmətkeş, istəvər biri idi, həmişə atama kömək edərdi. Kənddə də hamı tərəfindən sevilirdi, böyüyə, kiçiyə də hörmət edərdi. Həm qardaş oldu mənə, o da həm də dost, sirimi onunla bölüşərdim həmişə. Onu çox zarafatlaşardı, həm də pis çıxsa da dalaşardı, yəni zarafatçasına. Onunla oynayardı balaca vaxtı qardaşlarımla həmişə. Tək baca olsam da hər ikisi ilə oyun oynayardım. Yadımda da səhər heç anamla mənlə də qucaqlaşmadan getdi. Dedi ki, gələndə qucaqlaşara dedi. Özüm bir dəfə danışdım onunla. Orta zəng, demək olar ki, çox zəng eləyərdi. Kənddə nə xəbərlər var deyə soruşardı. Həmişə deyər ki, narahat olmayan, sağ-salamat gələcəm inşallah deyərdi. Axırıncı zəngi oktyabrın 9-u etdi. Artıq hər gün onun zəngini gözləyərdik, zəng eləmirdi.
Her zengelen elebilirdik ki kardeşimiydi. 20 gün geçti zenginden son neşe getirdiler eve. Vatanına feda ettin özünü. Şehadeti mübarek şehit kardeşim. Üstün tuttun torpağım sözünü. Şehadeti mübarek şehit kardeşim. Kardeş etkisi çetindir çetin. Her yerde hayalın görünür senin. İgit tek düşmene sensine geldin. Şehadeti mübarek şehit kardeşim. Yolun çok uzundur, gelebilmirsen. Yuxumda gözlerim, niye gelmirsen? Şeklinle danışıram, niye dinmirsen? Şehadeti mübarek şehit kardeşim. Sensizlik ağırdır, bacarmak olmur. Bir göz sevinende, bir göz de dolur. Senin için darıxan bir bacıs olur. Şehadeti mübarek şehit kardeşim. Şehadeti mübarek malik kardeşim. Həmişə gözəl xatirələrim var ondan. Mənimlə hər zaman bayırda futbol oynayardıq. Hər dəfə gələndə kollecdəndi, məktəbdəndi. Hər dəfə futbol oynayardıq, başqa oyunlar oynayardıq. Məni hər gedən yerdə özünlə aparardı. Mənə hər şey dəstək olardı. Hər zaman bütün çətinliklərim də o kömək edərdi mənə. Mənim işdi, başıma gəldi. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin.